Lənkəran rayonlararası onkoloji xəstəxanasından bildirildi ki, 2013-cü ildə 203 nəfər qeydiyyata götürülübsə, 2014-cü ildə bu rəqəm 235 olub. Həkim onkoloq Müştəba Dədəcanov xəstəliyin artmasının əsas səbəblərindən biri kimi sakinlərin həkimə vaxtında müraciət etməməsini göstərir. Çox gec müraciət edənlər olur. Bu gec müraciət edəndə də onun müalicəsi problem olur, çətin olur həkim üçün də, xəstə üçün də. Onda xəstənin müalicə üsulunda problemlər yaranır. Həkim onkoloq vurğuladı ki, xərçəngə qarşı ən yaxşı mübarizə üsulu ilkin olaraq daxili immunitetdir. Belə ki, əgər immun sistemi zəifdirsə, ilk öncə bunun bərpası üçün çalışmaq lazımdır. Bu xəstəliyin müalicəsi onkoloji mütəxəssislər tərəfindən həyata keçirilir. Bunun da 3 əsas növü var. Xəstəliyin başlanğıc birinci, ikinci mərhələsi olanda daha effektli müalicə radikal cərrahi üsuldür. Şua müalicəsi bəzən cərrahi əməliyyatdan əvvəl də olur, sonra da olur. Kimyoterapiya üsulu isə cərrahi əməliyyatdan sonra, şua müalicəsindən sonra qanda fırlanan xərçəng hüceyrələrini məhv etmək üçündür. Bildirək ki, Lənkəran rayonlararası onkoloji xəstəxanası Cənub bölgəsinin 7 rayonunu, Biləsuvar, Cəlilabad, Masallı, Astara, Yardımlı, Lerik və Lənkəranı əhatə edir. Nuranə Tərlanqızı, İmran İqbaloğlu, Lənkəran.